Dünya əhalisi sürətlə artır. Elə artır ki, dünya yaranandan hələ bu qədər adam olmayıb. Əhali artdıqca flora və fauna da sıradan çıxır. Ərzaq məhsulları, içməli su, hətta təmiz hava azalır. Bunun qarşısını almaq üçün böyük-böyük adamlar gecə-gündüz çalışıb xilas yolu axtarırlar. Qlobal terror və müharibələr etməklə insanların sayını azaltmaq planları daha təhlükəli olduğundan başqa nəsnələr düşünürlər. Məsələn, sayı 1 milyardı sürətlə ötmüş çinlilərə tapşırırlar ki, daha bir uşaqdan artığını necə deyərlər əkməməlisiniz. Hintlilərin evlilik və doğuş istəklərini ürəklərində qoymaq üçün ən müxtəlif xəstəliklər fikirləşib tapırlar. Afrikaya qıç kimi sağalmaz virus buraxırlar. Çifayda, heç bir təsiri yoxdur. İnsanlar arta-arta dünyanın üzünü qarışqa pətəyi kimi bürüyürlər. Dünyanın gizli və aşkar olan bütün təşkilatları bəşəriyyəti necə xilas etməli sualını cavablandırmaq üçün illərdir baş sındırırlar. Amma önəmli bir düstur üzə çıxara bilməyiblər. Ötən əsrin 80-ci illərindən başlayan bu problemi çözmək üçün süni qidalar və hibridləşdirilmiş preparatlar meydana atılıb. Sağlam nəsil ifadəsi yalnız pafoslu çıxışlarda və məqalələrdədir. Biz dözümlüyük. İstəsək daşdan da çörək çıxararıq, tək ki imkan və şərait olsun. Biz heç hər xəstəliyə də təslim olmarıq. Dünyada ən çox bizlərik ki, ən dözülməz ağrıları da ayaq üstə keçiririk. Təsəvvür edin, dişimiz günlərlə əsəb sistemimizi pozur, yuxumuza haram qatır, amma biz bir addımlığımızda olan həkimə getmirik. Hətta ordumuz şişib alma boyda olanda da təbibə üz tutmuruq. Uzağı qaynar duzdan zaddan qoyub çirkini çıxarırıq. Ağır infeksiyadan bədənimizdə çiban çıxdı mı, pörtlədilmiş bağa yarpağını üstünə qoyub məsələni həll edirik. Hər hansı antibiotika nə lüzum? Sətəlcəm olanda da digər daxili soğuq dəymələrdə də həkimə getmirik. Amma görün, belə dözümlü xalq nə hala düşüb ki, ölkəni bürüyən bu qədər tibb ocaqlarına yerləşmir. Məsələn, hər il təkcə İrana 10 mindən çox soydaşımız müalicə üçün üst tutur. Yuxarıda sadaladıqlarıma nəzər salsaq, deməli, nə həd yaranıb ki, o boyda məsafə qət edilir. Hələ o 10 min biraz imkanlı olan adamlardır. İmkanı olmayanları və digər dünya ölkələrinə gedənləri də saysaq, az qala hər ailəyə bir ağır xəstə düşür. Bəs bunlar nədən törənir? Bu suala cavab tapmaq asan olmasa da, hər kəsin bir cavabı da var. Mən isə düşünürəm ki, insanların sayını azaltmaq üçün əvvəlcə elə süni qidalar fikirləşdilər ki, mədədə gec həzm olunsun. Qan damar sistemi problemli olsun, qida borusu, bronxlar, nəfəs yolları sıradan çıxsın, iştahsızlıq, zəiflik yaransın. Bunu ustalıqla bacardılar. O səbəbdən də məmləkətimizdə elə bir adam yoxdur ki, daxili orqanlarında heç olmasa bir orqan nasaz olmasın. Kütləvi infarkt, hepatit, xərçəng, böyrəklərin iltihabı kimi hallar, zob, zöhrəvi xəstəliklər hər addımda qarşımıza çıxır. Uşaqlar kəllə beyin təzyiqi ilə doğulurlar. Əldən düşmüş gənclik nadir hallarda toydan 9 ay sonra valideyn olur. Mənəvi depressiyalarla yanaşı, qida məhsulları da sanki nəcis tiplidir. Məsələn, dünyadakı bütün soya yağlarını əldə etsən, heç paytaxtımıza yetməz. Amma bir zamanlar uzun illər mənşəyi bilinməyən teksun yağı ölkəmizin hər bir yerinə dürtülmüşdü. Heç kim onun tərkibi ilə maraqlanmadı, yalnızca qiyməti və istehsal tarixi vacib sayıldı. Kalbasa və sosislər də bu qəbildəndir. Bağırsaq çöplərini yaymaq üçün ən mümbit qida məhsuludur. Süd və xamaların tərkibi də göz önündədir. Ən təhlükəlisi isə çaydır. Dünyada ən çox çay içilən ölkə kimi tanınmağımız o deməkdir ki, burada hamı hər gün çay içir. Qonaq gələndə də, bekar olanda da, yayda da, qışda da. Hətta elçi gələndə razılıq əlaməti olaraq nə qazlı və spirtli içkilər, nə də ayran və su verilmir. Çay verilir. Bugün hamımız bilirik ki,
Dükanlarda çay adına satılanlar əslində çay deyil, heç 1% də. Bu, el arasında kraska deyilən bir nəsnədir ki, kimyəvi laboratoriyalarda tərkibinə çay ətri qatılır və tərkibi dəyişdirilir, yəni hibridləşdirilir. Cəmi 4 saat sonra dəmə baxanda onun çaydan başqa hər şeyə oxşadığını görürük və günlərin bir günü ürəyimiz tutur, yuxumuz qaçır, sinirimiz pozulur, gözlərimiz zəifləyir, qaçırıq həkimə. Həkim də ənənəvi reseplərdən yazıb, bizi mütləq tanışı olan bir aptekə yolluyur. Hə, bax, əsas məsələ də bundan sonra başlayır. Maşallah, şəhərimizin hər bir tini, döngəsi aptekdir. Özü də dolu-dolu. Nə istəsən var. Amma müalicəvi effekt verən dərmanlar yoxdur. Daha pis hala gətirən həblər isə nə qədər desən. Hələ statistikası aparılmayıb ki, ölkəmizdə antibiotiklərdən nə qədər insan sıradan çıxıb, nə qədər uşaq zəhərlənib, ölüb. Effekt verməyən dərmanlar, natiqlik bacarığından başqa, heç nəyi bacarmayan həkimlər, od qiymətli özəl klinikalar, bir dünya xərc tələb edən xarici ölkə xəstəxanaları və s. insanlarımızı öz evində, öz yatağında, dırnaqarası rahat ölməyə yönləndirir. Əyalətlərimizdə də sanki abhava dəyişib. Torpağa can verənlər çörək bulu qastroluna çıxıblar, meyvələr yerə tökülür, üzümləri qarışqalar, karalyokları sərçələr, qozları da qarğalar yeyir. Heç kimin ağzı dada gəlmir. Heç bulaqlar da əvvəlki tamını vermir, gül çiçəklər də o vaxtki ətrə bələnmir. Arıların da zayi çıxıb. İşçi arılar neçə min illik fəaliyyətlərində tətil ediblər deyəsən. Yoxsa yarım litrlik dırnaqarası balı 3 manata bazar və küçələrdə yalvarıb satmazdılar. Balımız belə, yağımız belə, çayımız qəndimiz belə. Başqa nəsnələrimiz də var, sadəcə qorxuram deməyə. Qorxmadığım odur ki, əhalinin azaldılması proqramına ölkəmiz də daxil edilib. 2050-ci ildə təkcə Azərbaycanın əhalisi 8 milyon olmalıdır. Bu faktdır.